Salam dostlar, EMAFA YouTube kanalımıza xoş gəlmişsiniz. Mən Vəfər Əzət Məmməsəyim, Gəlsək Dəstək İctimai Birliyinin təşəbbüsü və dəstəyi ilə hazırlamış olduğumuz Öyrənməyə Öyrənək adlı layihəsinin bir partiyası olaraq biz 9-un sinif buraxılış imtahanlarına hazırlaşan şagirdlərimiz üçün riyaziyyat fənni üzrə köməkli videolar çəkirik. Artıq 2-ci mərhələyə hazırlıq videolarındayıq və bizim bölməmiz 8-ci bölmə, yəni son bölməmiz statistika ehtimal bölməmizin statistika mövzusundayıq. Mən indi sizə sualları başlayayım A variantının, yəni ilk variantın, ilk səhv eləmsə 7-lik. Aha, 7 sualını izah edim. Baxaq necədir. Öncə sualları sizə heç olmasa birini, ikisini göstərim. Birinci, ikinci sualımız belədir. A variantının birinci, ikinci sualı. Siz sualları götürün, sonra mən sualları sizə izah edim. Aha, başlayaq izah etməyə. Bizə ədədlər verib ki, 45... 10 26. Aha, bu şəkildə ədədlər verir. Bizə deyir ki, sırasındakı ədəd, bu sıradakı ədədlərdən hansı, yəni neçəsi, həmin sıradakı ədədlərin ədədə ortasından böyükdür. Deməli, ədədlərin ədədə ortasını tapmaq üçün onları normal qaydada toplayırıq. 45, üstə gələk. 10, sonra sayına böləcək. 15, 20 və 26. Deməli, 5-in üstünə 5 gəldikdə, 10-un üstünə də 6 gəldikdə 16. 6 yazdım 1 yətdə. 4-ün üstünə 1, 5, üstünə 1, 6, üstünə də 2, 8, üstünə də 2, 11 də gəldikdə 116. Deməli, 116-nı nə etməliyik? 5-ə sayını bölməliyik. 11-də 5 düşəcək 2 dənə. 10 çıxdım. 16-da 5 düşəcək 3 dənə. 15 çıxdım 1, burada vergül qoyub, burada 0 yetirəm, onda da 5, 2 dənə, 10 çıxdım, qaldı 0. Deməli, ədəd ortamız necədir? 23 tam, onda 2. Baxaq görə, yuxardakı ədədlərdən hansı? Bu, 23 tam, onda 2-dən böyükdür. 45, 23 tam, onda 2-dən böyükdür mü? Böyükdür. 10 kiçikdir, 15 kiçikdir, 20 kiçikdir və bir də 26, 23 tam, onda 2-dən. Yəni, bu sıradakı ədədlər ədəd ortadan böyükdür. 45 də 26, deməli, doğru cavabımız olacaq B variantı 2. Sonrakı sualımız bizə deyir ki, ədədlərinin seçilmiş cütlərinin cəminindən ən böyüyünü tapın. Gəlin, baxaq, sualı sizə göstərim, üstündə izah edim. Bizə deyir ki, deməli, seçilmiş cütlərin cəminin ən böyük olması üçün, yəni cüt dediyi üçün, deməli, 2 dənədir götürməli. Seçilmiş cütlərin ən böyük olması üçün burada ən böyük. Ən böyük, deməli, kiçikdən böyüyə düzürsünüz, içlərində ən böyük götürürsünüz. Bu olacaq 5 tam onda 5 və 6 tam yüzdə 2. Baxaq, toplayaq. 5 tam onda 2 və 6, 0, 2. Vergülü, vergülün altından düzməliyidir. Bura 0 olmuş olur. 2-ün üstünə 0 gəldikdə 2, 5-ün üstünə 0 gəldikdə 5 və 5-ün üstünə 6 gəldikdə 11. Deməli, doğru cavabımız olur. A variantı 11 tam yüzdə 52. Aha, baxaq sonraki sualımıza. Sonraki iki sualda sizə göstərim. Mənim bir aparatım. Aha, üçüncü, dördüncü suallarımız. Bu suallarda sizə izah edəcəm. Məktəbli imtihanda 3 tam onda 7, 5 tam onda 1, 3, 4 tam onda 3 ballarını yığdı. Bu ədədlərin sırasının medianı tapmaq lazımdır. Deməli, ən kiçiyi yazıram 3. Sonra 3 tam onda 7, sonra 4 tam onda 3 və 5 tam onda 1. 4 dənə ədədimiz oldu, düzdür. Median odur ki, tək hallarda ən ortada duranı seçirik, ancaq cüt hallar olduqda onların içlərindən ikisini seçib yarıya bölürük. Yəni, toplayıb, üstə gəlir, 4 tam, onda 3, 7 üstünə 3 gəldikdə 10, 0 yazıram, 1 yatda və 3 üstünə 4 gəldikdə 7, üstünə də 1 gəldikdə 8, deməli, 7 və 8-i də bölürəm 2-yə, o da bərabərdir 4. Deməli, bu məktəbli imtihanda yığdığı balların ədədi, bu ədədi sıranın medianı 4-də bərabərdir. Doğru cavabımız olur, C variantı. Sonraki sualımıza bax. Bizə, deməli, 4 dənə ədəd verib bizə. Aha, 4 dənə ədədimiz. Bizə deyir ki, bu 4 ədədin ədəd ortası 105-dir. İkinci ədədimiz deyir 35-dir.
ikincinin yerinə yazdım 35. Sonra deyir ki, birinci ədəd ikincidən 55 vahid çox. Bu birinci ədədimiz var. Birinci, ikinci, üçüncü və dördüncü. Birinci ədədimiz deyil, ikincidən 55 vahid çoxdur. Deməli, 35-in üstünə 55 gəlir, edəcək 80, 90. Deməli, birinci ədədimiz 90-dır. Sonra deyir ki, üçüncü ədədimiz ikincidən 15 vahid azdır. Deməli, 35-dən azdır dediyi üçün 15 çıxmalıyıq, olacaq 20. Və dördüncü ədədimizdə x-da bizə dördüncü ədəd tapmaq tələb olunur. Gəlin yazıq. 90, üstə gəlir 35, üstə gəlir 20, üstə gəlir 2. Deməli, ədəd ortanı tapanda nəyiniyirik? 4-ə bölürük. Neçəyə bərabərdir bu ədədlərin ədəd ortası? 105. Gəlin bunu bu tərəfdə yazaq. Aha. Deməli, 90-ın üstünə 20 gəl, 90-ın üstünə burada yazmışdım. 90-ın üstünə 35 gəldikdə, 125 üstünə də 20 gəldikdə 145. Üstə gəlir, x bölünsün 4 bərabərdir 105. Tənasib şəklində əgər buranın 1 olduğunu təsəvvür etsək və x formasına vursaq, 145 üstə gəlir, x 105-i vurmalıyıq 4-ə. 105-i 4-ə vurduqda düşəcək 420. X-ımız da bərabərdir 145 burada toplama olduğu üçün 420-dən çıxmalıyıq. 145, 1-in verirəm 10-dan 5 çıxdıqda 5, burada qalır 1, yenə 1-in verirəm 11-dən 4 çıxdıqda qalacaq 7 və 3, 3-dən də 1 çıxdıqda 2. Deməli, sonuncu ədədimiz 275-ə bərabərdir. Doğru cavabımız D variantı olur. Baxaq biz 5-ci sualımıza görə 5-ci sualımız necədir? Bizə bu verilən ədədlər sırasının medianını tapmağı tələb edir. Yenə deyirəm ki, medianı kiçikdən böyüyə düzürsünüz. Deməli, ən kiçik ədədimiz 51. Sonra ikinci ədədimiz 53. Sonrakı ədədimiz 51, 53, 62, 64, 76. Deməli, neçə ədədimiz var? 3, 6 dənə ədədimiz var. 6 ədəd olduqda ortadakı 2 dənə götürüb, toplayıb yarıya bölürük. 62, 64 toplayıram. 2-nin üstünə 4 gəldikdə 6, 6-nın üstünə də 6 gəldikdə 12. 126 nə etməliyəm? 2-yə bölməliyəm. 12-də 2, 6 dənə. 12 çıxdım, 0. 6-da 2, 3 dənə çıxdım, 6, 0. Deməli, bu ədədi sıramızın medianı 63-ə bərabərdir. Doğru cavabımız C variantı. Baxaq buradakı 6 və 7-ci suallarımıza. 4.3, 2.1, 1.1 mədədlər sırasında medianı və burada da modasını tapmağı tələb edir bizə. Yəni, medianı tapaq. Median necə idi? Yenə kiçikdən böyüyə düzməliyik. Burada yaz. Ən kiçik ədədimiz 1.4. Aha, sonraki ədədimiz 2.1. Sonraki ədədimiz 3.2. Sonraki ədədimiz 4.3. Sonraki ədədimiz 5.8. Deməli, neçə ədədimiz var? 5 ədədimiz. Ən ortada neçəsi duracaq? Ancaq 1 dənəsi. Deməli, tək sayda əgər ədədlər sırası verilibsə, ədədlər sırasındakı rəqəmlərin sayı tək saydasa, yəni ədədlərinsə, o zaman elə ən ortada duranı götürürsünüz, ancaq düz saydadırsa, mərkəzdə yerləşən 2 dənəni götürüb toplayıb yarıyə bölürsünüz. Deməli, bu ədədlər sırasının medianı 3.2-yə bərabərdir D variantı. Deməli, vacibdir ki, siz medianı tapdığınız təqdirdə mütləq kiçikdən böyüyə düzməlisiniz. Baxaq 7-ci sualımızda şifahi şəkildə həll edək. 3, 2.4, 4, 3.5, 5, 4, 5.4. Bunlara sadəcə diqqət etmək lazımdır. Nəyə nöqtə virgüllərə, yaxud da virgülləri diqqətli şəkildə yazmaq lazımdır. Baxın, mən özüm elə səhv oxudum. 2.4, 4, 3.5, 5, 4, 5, 4. Deməli, 2.4-dən 3-dən 1 dənədir, 2.4-dən 1 dənədir, 3.5-dən 1 dənədir, 5-dən 2 dənədir, 4-dən 3 dənədir. Moda odur ki, ən çox təkrarlanan ədəd. Hansısa, yəni adından göstərdiyi kimi, yəni moda göstərən, moda. Ən çox təkrarlanan ədəd hansısa, deməli, bu ədədlər sırasının modası həmin ədədə bərabərdir. Doğru cavabımız olur B variantı, 4. Deməli, statistika bölməmizi də biz bitirdik. Aha, statistika bölməmizi də bitirdik. Sonraki bölməmiz ehtimal olacaq. Ehtimal da bitirdikdən sonra keçəcəyik.
Ehtimal da bitdi. Situasiyada tapışıqlarını artıq izah etməyəcəm. Sonra keçəcəyik inşallah 7-ci sinif kurikulumuza, sinif testimizə və artıq 6-cı sinif testimizə bitirmiş sayılırıq. Videolarımızı bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Əgər nə fikirləriniz varsa, istər yaxşı olsun, istərsə pis, aşağıda rəyədə yazmağı unutmayın. Nə görünmürsə, qaranlıq problemi varsa, daha yaxından görünməyini istəyirsinizsə, onları da yazmağı unutmayın. Digər sosial şəbəkələrdə də videolarımızı paylaşın ki, digər dostlarımızın da xəbəri olsun. Bu qədər videolar bəyənməyi unutmayın. Instagramdan da, Instagram hesabından Vəfa Halil, yəni bəzi rəylərdə də yazmışdım, Instagram hesabından da fikirlərinizi, düşüncələrinizi yazmağı unutmayın. Sağ olun, bir sonraki videoda görüşənə dək.